Allah'ın hökmü ilə sən ölümə məhkum edirsən. İnsanlar Allahı qəlblərində sevmədilər. Onu ölümlə hədələyirdilər. Çünki o fırçasını cəhalətdə boğulan insanlara uzatmışdı. Kimlərsə bu fırçadan yapışırdı, yapışmaq istəməyənlər, cəhalətdən pul qazanmağa can atanlar onu hədələyirdilər. Azərbaycanın bir çox rəssamları özünü onun şagirdi hesab edir. Azərbaycan qrafikasının banisi, təsviri sənətin təşəkkülündə əməli xidmətləri olan Əzim Əzimzadənin yaradıcılığı olduqca geniş və maraqlıdır. Biz bugün Əzim Əzimzadənin dosyesini vərəqləyəcəyik. 19-cu əsrin ortalarında qədim Novxanı kəndində Əbdüləzim adlı daşyonan bir kişi yaşayırdı. Əlinin zəhməti ilə çörək qazanan usta həmkəndilərinə daşdan, palçıqdan ev tikətkə böyük bir külfəti saxlayırdı. Hələ gənc yaşlarından dini məbədləri, ocaqları ziyarət etməyi sevən Kərbəlayı Əbdüləzim zəhməti ilə qazandığı puldan qəpik-qəpik yığırmış ki, Məkkəyə ziyarətə getsin. O həm də uzaq görən bir kişi olub. Öz sənətini oğlu Aslana da öyrətmişdi. Atasının vəfatından sonra Aslan Novxanıdan şəhərə gəlir. Günlərin bir günü özünə ev tikir, ailə qurur, övladı dünyaya gəlir. Uşağa babasının adını qoyurlar, Əbdüləzim. Hamı onu Əzim deyə çağırardı. Bəli, Əzim Əzimzadə kasıb və sadə bir ailədə doğuldu. Atası Kərbəlayı Aslan daşyonan idi. Onun dünyaya gələn 5 övladından ancaq biri, 3-cü uşağı sağ qalmışdı. Uşağa babasının adını qoymuşdular. Ancaq hamı onu Əbdüləzim deyil, sadəcə Əzim çağırırdı. Əzimin atası Novxanıdan idi. Amma 1887-ci ildə Bakıya köçüb gəlmişdilər. 1 may, indiki Dilarə Əliyeva küçəsində 3 otaqlı, səliqəli həyat bacası olan ev aldılar. Atası tezliklə həmin 3 otağı artırıb 6 otaq düzəltdi. Aslan kişi daşyonan idi. Uşaq böyüyüb məktəb yaşına çatanda atası onu Doğma Novxanıdakı Molla məktəbinə verdi. O, bir ay ərzində ərəb əlifbasını və Quranı oxumağı öyrəndi. Nə qədər nümunəvi şagird olsa da, ara bir ona çubuq da dəyirdi. Əzim evdə də rahat durmurdu. Həyət bacada, məhəllədə qaralamadığı divar qoymazdı. Bir parça kömür götürüb, əhəngli divarlarda şəkillər çəkərdi. Qonşular onun əlindən dad eləyir, elə hey ata-anasına şikayətlənirdilər.
Əzim Əzimzadə çox əsrlik tarixə və zəngin bədii ənənələrə malik olan Azərbaycan təsviri sənətində dərin iz buraxan sənətkarlardandır. Bunu şərtləndirən bir çox səbəblər vardır. Yəqin ki, bunun ən önəmlisi, rəssamlıq sahəsində ixtisas təhsili görməyən bu adamın sənətin ən yüksək zirvəsinə yüksələ bilməsidir. Onun təzadlarla dolu bioqrafiyasına nəzər yetirsək, bunun səbəblərini görə bilərik. Əzim Əzimzadənin Molnətəttin jurnalı ilə tanışlığı onun içərisindəki o sənət yanğısını bir qədər də artırır və öz rəsimlərini Tiflisə göndərmək həvəsi yaranır onda və jurnalın 5-ci nömrəsində Bakılı milyonçu Aslan Aşırova həsr olunmuş bir felyetona rəsim çəkməyə qərar verir və o karikaturanı çəkərək Tiflisə göndərir və bir nömrə sonra demək 1906-cı ildə Mülakatın jurnalının 7-ci nömrəsində Əzim Əzimzadənin çəkdiyi karikatura nəşr olunur İrşadın müştərisi adı ilə və bütün Molasəddinin oxucuları elə zahiri görkəminə görə həmin müştərinin kim olduğunu bilir. Ona görə də bir növ Əzimzadəni təhlükədən qorumaq üçün jurnalın əməkdaşları jurnalda karikaturanın altında Əzimin adını yazmamışlar. Ona görə də bir növ Bakıda Əzimə heç bir təhlükə gözlənmirdi. Və beləliklə Əzim Əzimzadənin Mülakatın jurnalı ilə əməkdaşlığı başlayır və bu əməkdaşlığın sayəsində tez-tez onun digər jurnallara da yolları açılır və demək olar ki, həmin 10-cu illərdə Bakıda çap olunan Zəmbur, Kəlliyyət, Biç, Babay Əmir, Zəmbur və digər jurnallarda Molnətəttin jurnalında olduğu kimi Əzim Əzimzadənin müxtəlif mövzulu karikaturaları, rəsimləri çap olunmağa başlayır və çox qısa müddətdə Bakı məkanında bir Azərbaycanlı rəssamın yetişdiyi hamıya bəlli olur. Atasından xəbərsiz daxil olduğu Rus-Tatar məktəbini əla qiymətlərlə başa vuranda, müəllimlər onun istedadını görüb atasına məsləhət görmüşdülər ki, Əzimin təhsilini yarımçıq qoymasın, onu Realni məktəbə göndərsin. Kərbəlayı Aslan təklifi qəbul eləməyib demişdi. Mənim bir övladım var, razı olmaram ki, o sabah gedib kafir cilində girsin. Əzim ayda 12 manat zəhmət haqqı aldığı metal tökmə zavodunda 6 aydan artıq dözə bilmir və buradan ayrılır. Qohumlarının köməyi ilə Ağabala Quliyevin dəyirmanında kuryerliyə işə düzəlir. Gündə ən azı 16 saat işləməli olur. Dəyirman sahibi tez-tez Əzimi təzə tikdirdiyi evə göndərərdi. Evin küçəyə baxan hər iki fasadını bəzəyən daş oymalar Əzimi valeh eləyirdi. Bir dəfə o, binanın içərisində şəkil çəkən rəssam Durovla tanış olur. Əzim ilk dəfə idi ki, yağlı boyalarla işləyən sənətkar görürdü. Bu tanışlıqdan sonra o, vaxt-bi-vaxt sahibkarın evinə tələsirdi. Bir müddət sonra şəkillər hazır olur və Parisə göndərilərək Ümumdünya sərgisində nümayiş olunur. Kuryerin vaxt-bi-vaxt şəkil çəkməsi sahibkarın xoşuna gəlmədiyindən onu işdən qovur. Əzim rəssamlıq məktəbinə daxil olmaq həvəsi ilə yaşayır. Bakıda belə bir məktəb olmadığından onun Moskvada, Kiyevdə və ya Tiflisdə təhsil almaq imkanı yox idi. Tanış bilişin məsləhəti ilə milyonçulardan birinə müraciət edərək oxumaq üçün kömək istəyəndə ay bala, ağlını yığ başına, ged özünə sənət tap. Bizə mühəndis, həkim lazımdır, şəkil çəkən yox, cavabını alır. Azərbaycan təsviri sənət tarixində elə şəxsiyyətlər, elə rəssamlar olur ki, onlar ümumiyyətlə təsviri sənətin siyasətini müəyyənləşdirən adamlardır. Bunların biri də Azərbaycan xalqının sevimli rəssamı, xalq rəssamı Əzim Əzimzadədir. Əzim Əzimzadə 20-ci əsrin əvvəllərində sənətə gəlmiş və
o dövrün ictimaiyyətin fikirlərinin formalaşmasında çox böyük rol oynamışdı. Onu demək istərdim ki, əvvəla Əzim Əzimzadə bir sənətkar kimi, şəxsiyyət kimi Azərbaycan mədəni tarixindən başqa bütün məişət obrazlarını, yəni hamısını çox gözəl bilirdi. Və ona görə o əsərini ümumiyyətlə təsviri sənətkar savadı olmayıb. Ancaq o bir istedadlı bir insan kimi o əsərlərində, rəsimlərində bütün Azərbaycan xalqının xas olan bütün adət-ənənələrini, rəsimlərini hamısını öz yaradığında göstərmişdi. Onu da qeyd eləmək istərdim ki, əsrin əvvəlində Cəlil Məmmədquluzadənin yaratdığı Molla Nəsrəddin jurnalında Əzim Əzimzadənin rolu çox böyükdür. Baxmayaraq ki, orada Almaniyadan gəlmiş, akademiyanı qutarmış Rotter və Schmerling vardı. Ancaq onlar bir texniki tərəfdən çox yüksək səviyyədə bilirdilər. Ancaq məişəti, xalqın dilini bilmək də onlar çox əziyyət çəkilər. Və bu arada Əzimzadənin Molla Nəsrəddin jurnalına gələndə bu məsələlər daha da onlara böyük təsirlədi. Həm də Rotter Schmerling'in Əzimzadəyə böyük təsiri oldu. Yəni o texniki tərəfdən, yəni rəssamlığın, qrafika sənətinin təsirlərindən o bəhrələndi. İstedadlı insan bilirsin ətərdə, o hər şeyi görən kimi qavrayır. Əgər onda istedad varsa, o tez istedadı verir və müəyyən yaxşı şeyləri də qavrayır. Mən onu demək istərdim ki, Əzim Əzimzadəni ümumiyyətlə biz indiki dövrün rəssamları, bizə qədər olan rəssamların da onun haqqında həmişə belə müəyyən bir çox gözəl fikirlərimiz olur. Onun həyatı haqqında, onun əsərləri haqqında. Biz onun yadıma gəlir ki, ilk bu yaxınlarda bu il Azərbaycan Rəssamlıq Məktəbinin 100 illiyidir. Onun adına Əzim Əzimzadə o vaxtdan onun təşkilində iştirak eləmişdi. 100 illiyi bu il tamam olur. Yəni böyük bir yubileydir. Çünki Əzimzadə adı gələndə ona hörmət də var. Bir də Əzimzadə Məktəbinin hələ Sovet dövründə çox yüksək səviyyəli kadrla hazırlanması, Azərbaycan təsviri sənətində bu gün adları yazılan böyük sənətkarlar hamısının məktəbi qutarıb. Gənc Əzim, Ələkbərov qardaşlarının un ambarında qulluq etməyə başlayır. Ələkbərovların kiçiyi qardaşı Əzimin Molla Nəsrəddin jurnalına şəkil göndərməsindən xəbərdar idi. O bir dəfə söhbət zamanı Əzimə demişdi: "Mən hərçənd avam kişiyəm, lakin sənə fikir vermişəm. Səndə alverdən, ticarətdən bir əsər yoxdur. Görünür sənin həvəsin, fikrin şəkil çəkməyədir. Hərçənd şəriətimizdə bu haramdır. O biri tərəfdən də ac qalmaq olmaz. Mən bu günahı Allah üçün eləyirəm. Ta ki sən hayıfsan, ac qalmayasan. Ehtiyat eləmə. Hətta məvacibini də hər ay 15 manat artırıram. Ancaq bu 15 manat mənim öz hesabım olacaq. Qardaşım bilsə, razı olmaz." Əzim Əzimzadə rəssamlığa məşhur Molla Nəsrəddin jurnalında öz əsərlərini dərc etdirməklə başladı. 1906-cı ildə jurnalın 5-ci sayında dərc olunmuş felyetonda dövlətli tacirlərdən biri lağa qoyulurdu. Əzimzadə bu xətti əsas götürərək İrşadın Müştərisi adlı bir karikatura çəkib Molla Nəsrəddinin redaksiyasına yollanır. Həmin karikatura jurnalın 7-ci sayında dərc edildi. Bu, Əzimzadə üçün böyük hadisə idi. Bununla bərabər gənc rəssam o zamanki kəlniyyat, Baraban, Babayı Əmir, Məzəli, Tuti, Zəmbur adlı jurnallarda satirik rəsimlərlə də çıxış edirdi. Bu əsərlərin əsas mövzusunda xalqın acınacaqlı güzəranı, ölkənin daxili vəziyyəti, insan fırıldaqlarının ifşası dayanır.
Əzim rəssamlıqla bərabər ictimai fəaliyyətini genişləndirir və həyatını dəfələrlə təhlükə qarşısında qoyurdu. Onu daim hədəliyir, öldürmək istəyirdilər. Ancaq o, heç kəsdən qorxmurdu. Evləri məscidin lap yaxınlığında yerləşdiyindən, Əzimzadənin əsas qəhrəmanları mollalar hər gün onların küçələrindən keçirdi. Onlarla çiyin-çiyinə yaşamasına baxmayaraq, o mollaları tənqid etməkdən çəkinmirdi. Əzim mollaların şəklini çəkir və pəncərədən onların ayaqları altına atırdı. Mollalar öz rəsimlərini görüncə hisslənir və kağızı cırırdılar. Hətta ömrünün son vaxtlarında, xəstə olduğu zamanlarda da pəncərə ağzında oturar, küçədə bir tip görən kimi şəklini çəkərdi. Əzim Əzimzadə dinə qarşı yox, dinin adından süni istifadə edən mollalara qarşı çıxırdı. Sovet dövründə Əzim Əzimzadə haqqında çap edilmiş yazılarda onu dinin, Allahın əleyhinə olan bir adam kimi qələmə verirdilər. Halbuki o bütün yaradıcılığı boyu dini, İslamı yox, fanatizmi, geriliyi, feodal düşüncəni tənqid etmişdi. Əzim Əzimzadənin özü də bibisi ilə birlikdə 1910-cu ildə Kərbəlaya gedərək müqəddəs yerləri ziyarət etmişdi. Əzim Əzimzadə 1920-ci ildə Respublika Maarif Komissarlığına məsul vəzifəyə təyin olunduqdan sonra Bakıda rəssamlıq emalatxanalarının, Dövlət Konservatoriyasının, dram və opera teatrlarının təşkilində şəxsən iştirak edib. Müxtəlif mövzulu plakatlar üzərində işləyən rəssam, Rotter, Schmerling kimi görkəmli sənətkarlarla çiyin-çiyinə işləyib. Kommunist qəzetində eyni zamanda Molla Nəsrəddin jurnalında baş rəssam kimi çalışıb. Təsviri sənətinin inkişafında səmərəli fəaliyyətinə görə 1927-ci ildə xalq rəssamı fəxri adına layiq görülüb. 1927-ci ildə onun bir növ yaradılığının 20 illiyi münasibəti ilə ona demək ki, fəxri ad verilir. Onun bunun belə yubileyi təntənəli şəkildə qeyd olunur. Rəsmi olaraq 1927-ci ildə Əzim Əzimzadəyə Azərbaycan SSR-nin xalq artisti adı verilib. Burada sual oluna bilər ki, bu rəssama niyə xalq artisti adı veriblər? Suala cavab tapmaq bir qədər çətindir. Məsələ bundadır ki, əgər 27-ci ildə Əzim Əzimzadəyə Azərbaycan SSR-nin xalq artisti adı verilmişdirsə də, heç bu ad o vaxt hələ təsis olunmamışdır. Yəni, yəl bir il sonra, 1928-ci ildə Azərbaycanda Azərbaycan SSR xalq artisti adı təsis olunur. Və hamı da bugün də Əzim Əzimzadəni xalq rəssamı kimi tanıyırlar. Ancaq əslində, məlumat üçün bildirmək istəyirəm ki, Azərbaycanda Azərbaycan SSR xalq rəssamı fəxri adı 1944-cü ildə təsis olunub və onu ilk dəfə alan da demək, tanınmış Qorçov ustası heykəltaraş Fuad Əbdirrahmanov. O da bunu 1956-cı ildən alıb. Əzim Əzimzadə 63 illik ömrü boyu həmişə yaradılıqla məşğul olub və deyərim ki, ömrünün son gününə kimi çox müxtəlif mövzularda əsərlər çəkib. O, Azərbaycan rəssamlığında, teatr sahəsində, plakat sahəsində, kitab illüstrasiyası sahəsində, süjetli kompozisiyalar sahəsində çox səmərəli fəaliyyət göstərib. Əzim Əzimzadə Azərbaycan xalqının tarixini, məişəsini, etnoqrafiyasını çox dərindən bilirdi. Və onun yaratdığı hər bir əsərdə, demən deyərim ki, tarixin şarxıları duyulmaqdadır. Çünki orada həm hadisələr, həm insanların geyimləri Azərbaycan tarixinin müəyyən bir mərhələsini özündə əks etdirir. Əzimzadənin çəkdiyi it boğuşdurma, kişi arvadını döyür, varlı evində toy, su üstündə dava, köhnə bakılılar kimi əsərlərində müxtəlif sosial təbəqələrə məxsus tiplərin iç üzünü açaraq qadın hüquqsuzluğuna, ədalətsizliyə qarşı çıxış eləyirdi.
Bu mənada o dövrdə cəmiyyətdəki sosial ədalətsizlikləri özündə daha qabarıq əks etdirən köhnə Bakı tipləri və 100 tip əsəri xüsusi ilə təqdirə layiqdir. Orada dərc olunan bəzi karikaturaları yenə ya imzasız, ya da Şimberlingin imzası ilə gedirdi. Rəssam həmin karikaturaların altından mənimdir yazmaqla müəllifliyini təsdiq etdi. Azərbaycan mədəniyyəti tarixində iki nəfərin yaradıcılığı bir-birinə çox yaxın hesab edilir. Onlardan biri Mirzə Ələkbər Sabir, digəri isə Əzim Əzimzadədir. Böyük şairimizin Hop-Hop naməsinə çəkilən illüstrasiyaların müəllifi məhz Əzim Əzimzadə olub. Onun məharətlə çəkdiyi bu rəsimlər Sabir poeziyasının məzmununa, üslubuna o qədər yaxındır ki, həmin şeirləri o illüstrasiyalarsız təsəvvür eləmək qeyri-mümkündür. 1914-cü ildən 1922-ci ilə qədər Əzim Əzimzadə Sabirin şeirlərinə 55 illüstrasiya çəkib. Əzimzadə həm də istedadlı plakat ustasıydı. Savadsızlığa, cəhalətə, riyakarlığa, qadın azadlığına həsr etdiyi plakatları siyasi və satirik məzmunu ilə fərqlənirdi. 1921-ci ildə Vətəndaş, savadsızlığını ləğv et plakatı buna parlaq nümunə ola bilər. Rəssamın başlıca yaradıcılıq dairəsi dərgi qəzet qrafikasında, xüsusilə yenidən nəşrə başlanan Molla Nəsrəddin səhifələrində geniş əhəmiyyət qazanır. 1922-ci ildə çəkilmiş Azərbəyim rəsmində cavan, cazibədar, gözəl qadın, neft gözəli təsvir olunub. Bu xanıma ingilis, fransız, alman dilində eşq elan olunur. Lakin arxadan görünən iri yumruq onların xam xəyallarını puça çıxarır. Lotu bambılılar sağlıq deyir sözləri rəsmin satirik məzmununu tamamlayır. Əzim Əzimzadənin başqa bir qrafik, etnografik lövhəsi Azərbaycan xalqının bütün qadağalara baxmayaraq bu günə dək böyük bir məhəbbətlə qoruyub saxladığı milli bayramı olan Novruz bayramına həsr olunmuşdu. Görkəmli rəssamın muzeyin fondunda Novruz bayramına həsr olunmuş əsərdə milli adət ənənələrimizə uyğun, hamının bir-birini bu əziz bayramla təbrik etməsi, bütün şəhərdə, küçədə, bazarda, həyətlərdə təntənəli bir şadyanalıq əhvalı təsvir olunmuşdu. Rəssam kiçik həcmli bir əsərində Novruz bayramına xas olan bütün adətləri nəzərə almış, xalqımız üçün bayramdan xeyli sonra da uzun müddət davam edən sevinç, şadlıq hissini və ovqatı tamaşaçıya geniş surətdə təqdim edir. 1914-cü ildə Sabirin vəfatından 3 il sonra onun Hop-Hop naməsinin nəşrə hazırlananda hamı bir ağızla həmin hovurnamənin illüstrasiyaların çəkilməsinin Əzimzadə tapşırılmasını qərara alırlar. Və həmin hovurnamənin 1914-cü il nəşrində Əzim Əzimzadənin keçdiyi 24 illüstrasiya nəşr olunur və deyəlim ki, o rəsimlərlə də Əzim Əzimzadə nəinki Azərbaycanda, bütün yaxın şərqdə çox geniş şöhrət tapır. Bu hovurnamə çox qısa müddətdən satılır və ona görə də onun növbəti nəşri qərara alınır və ancaq artıq məkanda siyasi sistem dəyişmişdir. Ona görə də artıq Azərbaycan sovetləşəndən sonra 1922-ci ildə ikinci dəfə demək, illüstrasiyalı hovurnamənin nəşri baş tutur və Əzim Əzimzadə həmin nəşrə daha 34 rəsim çəkir və bir növ Sabirin yaradılığına özünün çox yaradıcı münasibətini bildirir və yəni onu əhatə edən mühitdə gördüyü əsirləri, əyintiləri, çatışmazlıqları çox kəskin tənqid edir. Çox qısa müddətdə Əzim Əzimzadə el arasında
rəssamlığımızın Sabiri ayamasını qazanır. Bu da yəni Sabirin şeirlərində qamçıladığı tiplərin Əzimzadə tərəfində öz əsərlərində çox yadda qalan cəlbedici bir görkəmdə əks etdirməsi ilə bağlı idi. Azərbaycanda Sovet təşkilatının baş tutması, mən deyirəm ki, Əzimzadənin yaradıcılığının, onun yaradığı potensialının daha da geniş yayılmasına səbəb olur və o, Azərbaycanda mövcud olan Xalq Maarif Komissarlığında məktəbdən kənar məsələlərdə demək, müdür vəzifəsində çalışır və o, bu müddətdə Azərbaycanda muzeylərin açılması, sənət əsərlərinin toplanması, təbliği sahəsində kifayət qədər iş görür və çox qısa müddətdə həm ictimai fəaliyyəti, həm də yaradıcı fəaliyyəti ilə il arasında böyük hörmət qazanır. Bakı məhəllələrinin birini əsərində canlandıran rəssam uşaqları həyətləri gəzməklə kösa-kösa adlanan bir oyun oynadığını göstərir. Əsərdə Novruzda damları gəzib qurşaq sallama, şal sallama adəti də öz əksini tapır. Bakı evləri əksəriyyətlə alçaq, bir mərtəbəli evlər olduğundan küçədə onların damına çıxmaq asan idi. Nünnünü gedən adam ip ucuna kiçik bir torba bağlar. Onu mətbəxin bacasından və ya sadəcə evin damından, bacasından evə sallar. Özünü tanıtdırmamaq məqsədi ilə şəhadət barmağını burnuna vurmaqla nünnünü səsi çıxarıb ev yiyəsini xəbərdar edərdi. Bayram milli bayram olduğundan kasıb dövlətli təbəqəsi olsa da hamı bir-birini bayram münasibəti ilə təbrik edib salamlaşırlar. Əsərdə də gördüyümüz kimi heyvanlar xalçalar ilə bəzədilərək bayram abu havası təsvir olunur. Rəssamın yaradıcılığında iki təbəqəni müqayisəli şəkildə göstərən digər bir mövzu Ramazan bayramı ilə bağlıdır. Deməli, barlı evində Ramazan və kasıb evində Ramazan. Fikir verin. Birinci əsərdə sarı rəngə üstünlük verilməklə kübar cəmiyyətin təmtəraqlı həyatı işıqlandırılmış. Digərində isə bu rəngin tonlarından olduqca az istifadə edilmişdir. Təbii ki, təzad sadəcə bundan kifayətlənmir. Ailə üzvlərinin geyimində, süfrədəki nemətlərin bolluğunda da bunu ayırd etmək mümkündür. Əzim Əzimzadə 40 illik səmərəli yaradıcılıq fəaliyyəti ərzində 3000-dən artıq satirik rəsm, karikatura, illüstrasiya, plakat, səhnə dekorasiyası, geyim eskizi və başqa əsərlər yaradıb. Əzimzadə həm də Azərbaycanda plakat, teatr rəssamlığının banisi hesab olunur. Leyli və Məcnun, Əsli və Kərəm operalarını, Arşın Malalan, O Olmasın Boğulsun musiqili komediyalarının bədii tərtibatının və geyim eskizlərini verib. Üzeyir Hacıbəyli ilə çox sıx əməkdaşlıq eləyirdilər. O vaxt Sovet dövründə Azərbaycanda bu rəssamlıq akademiyası yox idi. O məktəbi qutaranlar, hamısı Moskva, Leningrad, Pribaltika institutlarına gedəndə o saat bilirdilər ki, bu gənc tələbə, abituriyent Əzimzadə məktəbinin nümayəndəsidir. Yəni, çox yüksək hazırlıqla gedirdilər və çox vaxtda onları başqa dərslərdən də güzəşt edirdilər ki, bu insanlar ora qabul olsunlar. İndiki bütün rəssamlar, əvvəldən tutmuş Mikail Abdullah bizim təsviri sənətin, profesional təsviri rəhkarlığın banisi Mikail Abdullah idi. Məsələn, mən onu bir fakt deyə bilərəm ki, Mikail Abdullah məsələn, o vaxt müharibəyə aparanda Əzimzadənin 3 oğlu vardı. 3 oğlu vardı və o oğlanlarından biri nədi ki, mənim oğluma aparmanca Mikail Abdullah və əskər aparmasınlar. Yəni, ondakı görən istedadı o dəyərləndirirdi. Ondan sonra çox rəssamlar, hamısı o məktəbin nümayəndələridir. Onu da demək istəyirəm, 1940-cı ildə Azərbaycanda ilk dəfə Rəssamlar İttifaqının Təşkilat Komitəsi yarandı. Və bu Təşkilat Komitəsinin sədri də təbii ki, Əzim Əzimzadə oldu. Yəni, Əzim Əzimzadə tək əsərlərlə yox, özünün bir ictimai xadim fəaliyyəti ilə çox böyük Azərbaycan təsviri sənətində böyük
töhfələr vermişdi. Və indiyəcən də hər yerə gedəndə Əzim Əzimzadə məktəbi adlar. Mən də ümumiyyətlə mənim yaradıcılığımda da indi bəziləri təsvir sənət həvəskarları bilirlər ki, mən də bu milli cəhətdən folklor, Azərbaycan nağılları bugünə gələn, bundan sonra da mən elə bilirəm ki, Əzimzadə məktəbi öz rolunu təsviri sənətimizin inkişafında oynayacaqdır. Onu demək istərdim ki, bugün Əzimzadə ev muzeyi var. Yəni bu ev muzeyində onun bütün əsərləri, ev işlərində olan onun palitrası, rəssamlıq elementləri hamısı oradadır. İndi gənc rəssamlar da həmişə orada ziyarət edirlər, görürlər. Və onu demək istərdim ki, Əzim Əzimzadə bu gündə Azərbaycan rəssamlarına öz mənəvi dərsimiz. Mənim oğlum Orxan Hüseynov da məsələn o məktəbin davamçılarındandır. Azərbaycanda bilirsiniz nəfərdir, ilk dəfə jurnal qrafikasının əsasını qoyandı Əzim Əzimzadə. Azərbaycan jurnal qrafikasının əsasını qoyanlardandır. Onun da əsası onu qeyd etdiyim kimi onun əsərlərindədir. Bir müddət hətta bədii hissə müdiri kimi çalışıb. Cəfər Cabbarlı adına Azərbaycan Teatr Muzeyində, Milli İncəsənət Muzeyində Əzim Əzimzadə tərəfindən çəkilmiş geyim eskizləri saxlanmaqdadır. Onun ötən əsrin 30-cu illərində bəzi tamaşalara çəkdiyi eskizlər bu gün də istifadə edilir. Olmasın bu olsun musiqili komediyasına Şah Abbas və Xurşud Banu, Əsli və Kərəm, Leyli və Məcnun, Müslüm Maqamayevin Nərgiz, Zülfüqar Hacıbəyovun Aşıq Qərib və Şah Sənəm operalarının, Mirzə Fətəli Axundovun Hacı Qara, Molla İbrahim Xəlil Kimyagər, Müsyo Jordan və Dərviş Məstəli Şah, Cəlil Məmmədquluzadənin Ölülər komediyalarının, Əbdürrəhim bəy Haqverdiyevin Dağılan Tifaq, Hüseyin Cavidin Şeyx Sənan, Cəfər Cabbarlının 1905-ci ildə dramlarının tamaşalarına dərin məzmunlu səhnə geyimi və tərtibat eskizləri yaratmışdı. Əzimzadə 1903-cü ildə ailə qurub. Həyat yoldaşı Səriyə evdar qadını idi. Bu ailədə 5 övlad böyüyüb. 3-ü oğlan, Abdullah, Həbib, Lətif. 2-si isə qız, Pəricahan. Və Sevda. Övladlarla yalnız Həbib atasının sənətini davam etdirir. Sabit Rəhman və Əzim Əzimzadə zarafat etməyi xoşlayırlarmış. Bir dəfə Əzimzadə qəfəsdə çəkdiyi meymunlarla bağlı şəkilini alqı-satqı komissiyasına təqdim eləyir. Həmin komissiyanın üzvlərindən biri də Sabit Rəhman olur. Əsəri komissiyanın yanına Kazım Kazımzadə gətirir. Sabit Rəhman bu üç şəklə 300 manat ödəyəcəklərini deyir. Bu Əzimzadəyə pis təsir eləyir. Əzimzadə müxtəlif illərdə Azərbaycan Maarif Komissarlığının İncəsənət Şöbəsinə rəhbərlik edib. Kommunist qəzeti, Molla Nəsrəddin jurnalının baş rəssamı təyin olunub. Azərbaycan Dövlət Rəssamlıq Texnikumunun direktor vəzifəsində çalışıb. İkinci Dünya Müharibəsi illəri Əzimzadə yaradıcılığının son mərhələsidir. 1941-ci ildən qələmini süngüyə çevirən rəssam, müharibə mövzulu əsərlər çəkməyə başlayır. Birinci Dünya Müharibəsi illərində Əzim Əzimzadənin fırçası müharibə mövzusunda plakat və karikaturalar çəkməyə başlayıb. Faşist imperializminin zəncirli köpəkləri, Reichstagın xarabalıqlarında, Führer stolarxasında və s. əsərlərdə rəssamın haqsızlığa, faşistlərə nifrəti indi də duyulur. Müharibə illərində Əzim Əzimzadənin sevimli tələbələrindən sayılan Mikail Abdullayevə cəbhəyə getmək üçün çağırış vərəqi gəlir. Bunu eşidən Əzim Əzimzadə dərhal Mircəfər Bağırova telefon açır. Xə
Xəttin o başından zəhmli adam kimi tanınan Mir Cəfər Bağırovun çox qısa cavabı eşidilir. Oldu. Müharibə başlayanda, demək, mən dəfələrlə o yazılarımda qeyd eləmişəm, həmin illərdə Bakı həm də fırçası ilə döyüşürdü. Yəni, arxa cəhvədə Azərbaycan rəssamları doğrudan da ön cəhvəyə çox mənəvi dəstək verirdi. O vaxtlar müharibə illərində Bakının üç nöqtəsində, indiki Nizami Muzeyinin aşağıdakı vitrinlərində, sonra o qiymətli kağızlar bankının qabağında və neft yağı zavodunun qabağında xüsusi təbliğat belə görsələri atmışdılar və rəssamlar orada Hitleri, Almanları tənqid edən karikatür olan şarjlarla çıxış edirdilər və hər axşam orada kifayət qədər tamaşaçı toplaşar və o Hitlerin yəni şarjlarına gülərdilər. Belə deyirlər ki, bu Azərbaycan rəssamlarının Almanlara yönəlib bu təbliğatı o qədər geri şöhrət tapmışdı ki, Almanlar hətta cəhvədə vurulan həmin o şarjları, karikaturları çox qəzəblə qarşılayırdılar. İş o qədər çatır ki, Azərbaycan rəssamlarının arxa cəhvədə gördüyü bu işin sorağı Stalin qulağına çatır. Və Stalin də göstəriş verir, 1943-cü ildə Moskvada Tirskov qalereyasında Azərbaycan rəssamların müharibə illərində adlı bir sərgi təşkil edirlər və bu da bu işin də həyata keçirilməsində Əzim Əzimzadə böyük xidməti olmuşdur. Hətta onun o ictimai fəaliyyətini mən qeyd elədim. 1938-ci ildə Moskvada Azərbaycan Ədəbiyyatı və İncəsənəti 10 günlük keçiriləndə də həmin o tədbirin keçirilməsində xidmətlərinə görə Əzimzadə demək şərəf nişanı ordeni ilə təltif olunmuşdur. Əzimzadə çox böyük ürəyə malik adam idi. O, istənilən adama yaxşılıq eləməyi özünə bir şərəf bilirdi və gəncləri xüsusilə diqqət yetirərdi, qayğı göstərərdi. Azim, son bir azun varsa deyinə. Oğlumu görmək istəyirəm. Hansını? Üçündən birini. Yaxşı, tapşırıram. Əslində, Əzimzadə sonuncu oğlu Lətifin müharibədə həlak olduğunu yaxşı bilirdi. Amma bunu heç kimə demirdi. Hətta həyat yoldaşına da. Onu elə bu yatağa da oğlunun qara xəbəri salmışdı. O, yataqdan daha qalxa bilmədi. Ürəyi oğlunun itkisinə tab gətirmədi. Mir Cəfər Bağırovun əmri ilə oğlu Həbibi cəbhədən evə yolluyurlar. O, öncə Tiflisə gedir. Bəzi səbəblərdən orada yubanır. Birdən çatmaram deyib, çox həyəcan keçirirdi Həbib. O evə, atasının yanına, atası isə o dünyaya tələsirdi. Həbib atasının yanına düz yarım saat gecikir. Əzim Əzimzadə artıq gözlərini yummuşdu. Azərbaycanın bir cəryanı var, o da milli sənətin inkişafında rolu Əzimzadənin. Və o Əzimzadənin rolu indiyəcən də bizim Azərbaycan rəssamlarında öz əsərlərində tapılır. Çünki biz dünyaya öz milli sənətimizlə maraqlıyıq. Biz dünyaya öz ailəmizlə, öz adət-ənənələrimizlə maraqlıyıq. Əgər biz bunları daha da inkişaf elətdirsək, biz maraqlı oluruq. Ancaq o cəryanlar var, hər yerdə var. Fransa var, obrusu var, tarix var. Hər dövlətin özünün, öz tarixi var, onun rəssamları var. Bizim də mən hesab edirəm ki, mən gənclərə müraciət edərdim, öz tələbələrimə müraciət edərdim ki, Əzim Əzimzadə yaradıcılığını öyrənsinlər. Ondakı gördüyü bütün məişət, adət-ənənələri, bizim milli bayramlarımız, təsviri, çox maraqlı təsvirlər vardı. Mən məsələn onların təsir altında Novruz silsiləsi elədim. Bəzi şeylər orada vardı, onun qoş döyüşü vardı və başqaları. Mən onu bir başqa müasir sənətdə elədim və sonra da
çekilmeyen şeyler, mesela kulak falı vardı, kulak falı. Yani Noruz Bayramı silsilesinde, tongal, şey, çerşembeler, bunlar mənimdir. Yani o Əzimzade məktəbinin təsiriyle mən bunları elədim. Ve o da hayatta gösterir ki, onlar xaricdə ya başka ölkələrdə də maraqla karşılanır. Çünkü biz bir millet olarak, bizim bir mənəvi borcumuz olur ki, Azərbaycan xalqının bütün adet ənənələrini, təsvirlərini yüksək profesyonel səviyyəsində insanlara göstərir. Ya sərgilərdən mi, kitablardan mı, dəxli yoxdur. Ve o jurnal grafikası da, inkişafı da mənə gəlir ki, o inkişaf elətdirmək lazım. Hərçəndir bugün elə proseslər gelir ki, məsələn, kompüterləşmə istifadə olunur. Bunlar da bəzi kitab nəşriyle məşğul olanlara da mən hərdən müraciət edirəm ki, bu kitab nəşrini eyniləşdirmək olmaz. Kompüterlərin öz şeyi var, müəyyən müasir üsullar var. Ancaq Azərbaycan gənc rəssamlarını da dəvət eləmək lazım nəşrlərə. Nəşriyyatda rəsimlər çəkilməlidir və bu Əzim Əzimzadənin qoyduğu o təməlin onları inkişaf edilməlidir. Mənə gəlir ki, indi biraz bu bazar iqtisadiyyatına göre görürsünüz ki, bəzi nəşrlər hələ bir-birini təkrar edirlər. Bu olmaz. Azərbaycan rəssamları kitab qrafikasını Əzimzadənin qoyduğu təməl üzərində irəliləşir. Və bizim də müvəffəqiyyətimiz orada olacaq və Azərbaycan kitabının da tərtibatı mənə gəlir ki, dünya səviyyəsində bu yolla gedəcək. Böyük rəssamın dostluq etdiyi insanların arasında Azərbaycan ədəbi mühitinin çox məşhur simaları olub. Mirzə Cəlil, Əbdürrəhim bəy, Haqverdiyev, Seyid Hüseyin, Sönqulu Sarabsk, Mirzə Qəli, Abbas Mirzə Şərifzadə, Üzeyir Hacıbəyli, Müslüm Maqamayev və başqaları. Azərbaycan SSR Nazirlər Sovetinin 14 iyun 1965-ci il tarixli qərarı ilə Əzim Əzimzadənin ev muzeyi yaradılıb. 1980-ci ildə rəssamın 100 illik yubileyi ilə əlaqədar ümummilli lider Heydər Əliyevin sərəncamı ilə Azərbaycan Dövlət Filarmoniyasında rəssamın yaradıcılıq gecəsi keçirilib. Mədəniyyət və incəsənətimizi yüksək qiymətləndirən Prezident İlham Əliyev də xalq rəssamının xatirəsini əziz tutaraq, onun anadan olmasının 135 illik yubileyinin keçirilməsi haqqında sərəncam imzalayıb, Nazirlər Kabinetinin 7 may 2019-cu il tarixli qərarı ilə Əzim Əzimzadənin əsərləri dövlət validatı elan edilən müəlliflərin siyasına daxil olunub. Əzim Əzimzadə ilk növbədə vətəndaş idi. Onun bütün əsərləri əslində elə vətəndaşlıq mövqeyindən irəli gəlirdi. Sadəcə başqalarından fərqli olaraq Əzimzadə vətəndaşlıq mövqeyini malik olduğu rəssamlıq bacarığı ilə çatdırmağa çalışırdı və buna nail olmuşdu.